Qazlar tökülür betonun üstüne. Qazlar tökülür. O, onun nəticəsində bu torpaq sürüşdü getdi. Gözlənilir. Yenə də gözlənilə bilər. Yola dağılan bu torpaq kütləsi ötən gün sürüşmə nəticəsində baş verib. Söz gedən bu ərazi Badamdar qəsəbəsidir. İllərdir bu ərazidə sürüşmə baş verir və analoji hal təkrarlanır. Məlumat üçün bildirək ki, bu dəfə sürüşmənin əhatə dairəsi çox genişdir. Axırıncı 6-7 ayda yuxarıda 4 dənə traktor işləyir. Qazırlar, yəni onlar qazdıqların töküb harası aparmalıdırlar. O beton plitələri yoxdur. Biz çıxıb baxırdıq ki, o beton plitələrin altında, yəni dağ tərəfdə olmasa böyük bir gölməsə su gölməsisi vardı. Burada da torpaq şişmişdi. Onlar bütün qazdıqların tökülər betonun üstünə. Qazlar tökülər betonun üstünə. Qazlar tökülər. O onun nəticəsində bu torpaq sürüşdü getdi. Yoxsa burada heç bir bax, adi baxın, yamaca baxın, bax orada da baxın. Yamacdan dağa qədər 1 qram sürüş var. Hamısı bunlar gələn yuxarıdan gələn torpaqlardır. Fövqəladə Hallar Nazirliyinin xüsusi qrupu yaradılıb. Onlar araşdırmaları aparırlar. Yəqin ki, onların nümayəndəsi daha dəqiq sizə deyəcək. İndi tədbirlər planı hazırlanmalıdır. Yəqin ki, Bakı Şəhər İcra Hakimiyyəti, rayon İcra Hakimiyyətinin məsul işçilərinin iştirakı ilə MÇS, Fövqəladə Hallar Nazirliyinin nümayəndələri ilə hər halda indi danışıqlar aparılır. Tədbirlər hazırlanır və ardıcılıqla onları reallaşdıracaq. Nə qədər sürətlə işləsək də bu işlər hələ tam başa çatdırılmayıbdır. Yəni bunu mən günah kimi demirəm. Yəni işlərin həcminin çox olmasından hələlik başa çatdırılmayıbdır. Mən güman eləyirəm ki, artıq bugünkü bu sürüşmənin təsirindən bəzi layihə işlərimizdə, o terraslama işlərində bəzi düzəlişlər etməli olacağıq.